qolunda qandal, qəfəsin içində qolu qandallı qaldı. Elə bil Orxan qolunda qandal açılsaydı, Orxan nə eləyə bilərdi? Görür nə qədər qorxurlar Orxan kimi gənclərimizdən. Amma mənə çoxları Facebook səhifəmdə də yazdı ki, bir ananın balasını, deməli, qəfəsin içində qolu qandallı qalmağı anaya çox pis təsir edir. Amma inanın ki, səmimiyyətimə, mən səmimi deyirəm, bu mənə çox gülünç göründü. Mən sadəcə onları ürəyimdə güldüm. Orxan kimi gənclər bizim gələcəyimizdir. Orxan və onun kimilər əqid uğrunda savaş aparıblar və sonra canlı bu savaşda olacaqlar və inşallah azadlığa qovuşacaqlar bir gün. Orxan Baxışlı Cinayət Məcəlləsinin qanunsuz olaraq narkotik vasitələri psixotrop maddələrə hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma maddəsi ilə ittiham olunur. Məhkəmə ilə qərarı qüvvədə saxladı. Təmin olunmadı apellyasiya şikayətimiz. Yenə həmənki məsələdə, yəni təmin olunmadı. Orxan Baxışlı 2018-ci ilin may ayında həbs olunub. O Gürcüstanda ali təhsil alırdı. Təhsilini başa vurmağına bir il qalmışdı. Qərar gözlənilən, yəni gözlənilən doğru mənada ki, bizim indi acılar olsa, ümidimiz də olsa bu güya gedən islahatlara, güya gedən dəyişikliklərə. Amma bilirdik ki, hələ ki Orxan bəyə qarşı və başqa mübariz qədərlərə qarşı bu hakimiyyətin nifrəti sonsuzdur və istənilən qanunsuzluğa yarada bilər. Deməli, bunlar əsaslandılar elə bir qərara ki, o qərarın müddətindən 8 ay keçir. O da olub Orxanın əvvəl saxlandığı cəza çəkmə müəssisəsində və indi bildiyiniz kimi onun maddəsi, daha doğrusu maddənin bəndi dəyişiləndən sonra başqa cəza çəkmə müəssisəsinə keçirilib. Hakim keçən iclasda qərar çıxarmışdı ki, cəza çəkmə müəssisinin nümayəndəsi cəlb olunsun, gəlsin. O da gəlmədi və onların əsaslandığı qərarın müddətindən 8 ay keçib. Amma qanunla o qərarın cəmi 6 ay müddəti var. O qərar da güya telefon danışma məntəqəsində uca səslə danışdığına görə onun karsa salınması idi. Yəni tamamilə qeyri-qanunudur, müəssisənin verdiyi qərarda və hakimin çıxartdığı qərarda tamamilə qeyri-qanunudur. İndi bundan da Ali Məhkəməyə şikayət olunacaq. AXCB-də hesab edilər ki, həbs siyasi motivlidir. Orxan diktatoru tanıdaq aksesində fəal iştirakına və mərhum jurnalist Elmar Hüseynovun məzarı üzərində etdiyi çıxışına görə həbs olunub deyə AXCB sözçüsü Ayaz Məhərrəmli bildirib.